Salam, hər vaxtınız xeyir dəyərli müştərimiz. Yeni Bakı Yaşayış Kompleksində, məktəbin tam 10 metrəliyində, tam yanında yeni təmirdən çıxmış 3 otaqlı bir mənzilimizdən sizə tanış edəcəm. Mənzilimizin koridoru yeri metlaqda 6 stolla təchiz olunub. İndi başlayırıq mənzilimizin yataq otaqlarından, bu bir yataq otağıdır. Qarşısında bina yoxdur. 10 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir yataq otağımız. Bu isə ikinci yataq otağımız. Mənzilimizin suyu, işığı, qazı, lifti, sənədləri tam qaydasındadır. Qupça var. Qupça hal-hazırda əlimizdədir. Yataq otaqlarımızı göstərdik. İndi isə keçirik qonaq otağına. Bəh, bəh, maşallah olsun. Mənzilimiz həqiqətən yüksək səviyyədə təmir olunub. Qonaq otağı, qonaq otağının baş tərəfində mətbəximizdir. 74 kvadrat, dəyərli müştərilərimiz, start qiymətimiz 135 min manatdır. Mənzilimiz göründüyü kimi həqiqətən yüksək səviyyədə təmir olunub. İndi isə keçirik sanitar qovşağına. Masazırda Yeni Bakı Yaşayış Kompleksində. Bu da sanitar qovşağımızdır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.